Pəncərə silənimi hər dəfə paylaşanda mütləq bu suallar olur. Doğrudan işə yarayırmı? Almağa dəyərmi? Hansı markadır? Bütün detallarından izah eləyəcəm. Adının pəncərə silən olmağına baxmayaraq, dümdüz olan istənilən səthdə istifadə edə bilərsiniz. Pol, şkaf, divar, kafel, metlaq, pəncərə, qapı. Necə olur ki, düşmür dediyinizi eşidər kimiyəm? İzah eləyim. Bu hissəsində vakumu var və bu vakum vasitəsilə divara bərk-bərk yapışır. Əgər divarda hər hansı bir boşluq, qələt-kötürlük varsa, o zaman bu ora yapışa bilmir və düşür. Ona görə də mütləq dümdüz olmalıdır. Düşməsin deyə belə bir qoruma kəndiri var. Bunu taxıb hər hansısa bir yerə bağlayırsınız. Əgər nəsə bir şey olsa düşsə, bu onu saxlayacaq. Məndəki pultla işləyir, kabloludur. Birdən işıqlar sönsə, bu yerə düşüb sınmasın deyə özünün akkumulatoru var. O işıq söndüyü müddətdə özünü saxlaya bilir vakumda. Etiraf eləməliyəm ki, çox səs-küylüdür. Bir evin içərisində bir vertolyot uçur. Təmizliyi biraz uzun çəkir, amma daş atıb qolum yorulmur. Ona görə də mənim üçün bu problem deyil. Taxıram, işləyir. Qurtaranda gəlirəm, götürürəm, başqa bir səthə taxıram, o hissəni təmizləyir. Məndə siləcəkləri yumrudur. Ona görə də künclərə girə bilmir. Künc hissələrdə belə bir hissə, bu qədər bir hissə çirkli qalır. Siləcəkləri yumru olduğuna görə təmizlik eləyən zaman belə-belə təmizləyir və bu ara hissəsi bəzən iz kimi qala bilir. Amma mən o 5-ci mərtəbədə qalıram, ona görə bu mənim üçün heç problem deyil. Məndəki çox köhnə modeldir. iRobotun Hobot seriyasıdır. Təxmini 10-11 il öncə alınıbdır. Əgər özüm alsaydım bunu alardımmı? Yox. İndi kvadrat versiyaları çıxıbdır. Yəni bu hissəsi dümdüz olduğuna görə küncləri tam təmizləyə bilir və ortası belə fırlanan model olmadığına görə bu arada buraxdığı ləkə izləri qalmır. Amma bundan razıyammı? Çox razıyam. Yəni mənim üçün bu qurtarıcı bir vasitədir. Bundan yaxşısı şam ağacında qaysı. Yəni almağa dəyərmi? 100% dəyər. İşə yarayırmı? Baxır sizin işə yaramaq anlayışınıza. Dediyim kimi, əgər çox təmiz bir görüntü istəyirsinizsə, sizin üçün yetərli olmaz. Amma əsas o qaba kiri alsın deyirsinizsə, bu çox okeydir. Yuxarını gəlinim silib, aşağıda silinməmiş haldır. Məncə bayağı qəşəng iş görür.